Çox maraqlı bir xəbərimiz var sırada. Düşünürəm ki, çox insanların hansısa bir dövlət qurumları ilə bağlı yenilikləri maraqlandırır və bu yenilikləri rəsmi şəkildə dövlət qurumunun nümayəndəsinin dilindən eşitmək hər birimizin marağındadır. Ona görə də təminat üzrə yaş hədləri eyniləşdirilib. Bax, bu ilə bağlı, bu xəbərlə bağlı ətraflı reportajımız olacaq. Ötən il dekabrın 16-sında təsdiqlənən yeni qanunlarla yaşa görə əmək pensiyası və yaşa görə müavinət hüququ verən yaşlar arasında uyğunsuzluq da aradan qaldırılıb. Hər iki sosial təminat növü üzrə yaş hədləri eyniləşdirilib. Yəni, bəlkə də bu biraz sizə qəliz görünəcək, amma irəlidəki sujetdə daha hansı yeniliklərin olduğunu biz xəbərdar olacaq. Odur ki, gəlin izləyək. Bu ilin əvvəlinə dək qadınlar yaşa görə müavinət hüququnu 62, kişilər isə 67 yaşda qazanırdısa, bu ilin əvvəlindən bu yaş həddi pensiya hüququ yaranan yaş həddi ilə eyniləşdirilir. Yaşa görə müavinətin təyinatı ötən il elektronlaşdırılıb və həmin şəxslərə bu müavinət elektron qaydada təyin olunur. Belə ki, dəyişikliyə qədər sosial müavinət üçün qadınların yaş həddi 62, kişilərin yaş həddi isə 67 idi. Həmin dəyişiklikdən sonra əmək pensiyaları haqqında qanuna uyğunlaşdırılmışdır. Bugün qadınların yaşa görə sosial müavinət almaq üçün yaş həddi 61,5, kişilərdə isə 64,5-dır. Yaşa görə müavinət təyin edilməsi üçün hər hansı quruma müraciət eləməyə və sənəd təqdim etməyə ehtiyac yoxdur. Vətəndaşa elektron təyinat və müavinətin hansı bankdan alınması barədə bildiriş SMS vasitəsilə göndəriləcək. Bununla yanaşı yeni qanunvericiliyə görə 5 və daha çox uşaq dünyaya gətirib, onları 8 yaşına dək tərbiyə etmiş qadınların müavinət hüququ qazanmaq üçün yaş həddi hər uşağa görə 1 il azaldılır. Misal üçün, 5 uşaq dünyaya gətirib onları 8 yaşına dək tərbiyə edən qadının yaşı hazırda 56 yaş yarımdırsa və pensiya hüququ yoxdursa, o zaman ona yaşa görə müavinət təyin edilir. Bundan əlavə, qanun edilmiş digər dəyişikliklərdən biri sağlam imkanları məhdud uşaqlar eyni zamanda ailə başçı itirməyə görə də sosial müavinət almaq hüququ əldə etmişlər. Belə ki, dəyişikliyə qədər uşaq hər iki müavinətə hüququ olduqda yalnız birin və məcbur olub ən yüksəyini seçirdi, yəni sağlam imkanları məhdudluğa görə. Dəyişiklikdən sonra sağlam imkanları məhdud uşaq həm 150 manat sağlam imkanları məhduduğa görə müavinəti, eyni zamanda ailə başçı itirmişsə 80 manat məbləğində də ailə başçı itirməyə görə müavinəti əldə edə bilərlər. Ülviyə Zülfüqarova, Ceyhun Mustafayev, Lider TV.